Rusiyada Rufo Gəncinskin adamı olan Cavid Asaralı ilə Nihad Qulinin adamları arasında olan mübahisə zamanı bildirilir ki, Cavid Asaralının üzərinə 9 nəfər gəliblərmiş. Və onların hamısında bayavoy silah olub. Cavid Asaralı isə tək olduğunu və üzərində silah olmadığını bildirib. Və o bildirib ki, mənim üzərimdə balaca bir bıçaq var idi. Əgər silah olsaydı, onları çoxdan öldürmüşdüm. Nihat da Poxye, onun ətrafı da 9 nəfər adam göndərmişdi. Varusuni, 2 dənə maşınla. Maşınların da götbaş elədi. Onlar məndə heç nə silah olub, nə bir şey. Məndə silahsız idim mən. Mən silah olsaydı, onları hamısını öldürərdim. Məndə bir dənə balaca bıçaq idi. Yayılan videoda görünür ki, Cavid Asaralı öz maşını ilə üzərinə gələn şəxslərin maşınlarını geri irəli verməklə əzir. Öz maşını da çox zərər görür. Rusiya xəbərləri bildirir ki, Cavid Asaralının üzərinə gələn şəxslərin hamısı həbs edilərək polis bölməsinə aparılıblar. Xatırladaq ki, tutulan şəxslər hal-hazırda həbsdə olan Nihad Quli ləqəbi ilə tanınan Nihad Maisbəylinin adamlarıdır. Nihad Quli mərhum qanuni oğru Lotu Qulinin yaxın adamıdır. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.